Bildiğiniz kimi Ermənistan tərəfi bu Zəngəzur dəhlizi söz ifadəsinə çox böyük qısqançlıqla yanaşır. Bilmirəm nəyə görə. Amma bu terminin deyə bilərəm ki, təvəzzükarlıqdan uzaq olsa da müəllifi mənəm. Nə üçün mən Zəngəzur mən bunu adlandırdım? Ona görə ki, birincisi bu Zəngəzurdur. Bunun tarixi adıdır. Azərbaycan toponimidir. Necə ki, Zəngilan, Zəngəzur, Zəngi çayı, hansı ki onlar indi Razdan adlandırırlar ermənilər. Azərbaycan toponimidir, bir. İkincisi, biz bu dəhlizə sadəcə olaraq dəmir yolu kimi baxmırıq. Çünki bu dəhlizdən həm dəmir yolu keçəcək, avtomobil yolu keçəcək. Bizim planımızda var, gələcəkdə elektrik xətlər oradan çəkilsin Naxçıvana, çünki bizim elektrik enerjisi ilə bağlı çox böyük ixrac planlarımız var. Mən qeyd elədim ki, sabah 240 megavatlıq külək elektrik stansiyasının təməli qoyulacaq. Ondan sonra Cəbrayıl rayonunda 240 megavatlıq yeni günəş stansiyasının tikintisi ilə bağlı xarici investorlar artıq bizə rəsmən müraciət eləyib. Ondan sonra Xudafərin Qız qalasında biz 140 megavat elektrik enerjisini əldə edə bilərik. Və Kəlbəcər Laçında isə orada 10 min megavata yaxın potensial külək və enerji gücləri almaq imkanımız var. Ona görə elektrik xətləri də biz nəzərdə tuturuq. Ondan sonra ola bilsin ki, qaz xətləri də oradan keçsin. Bir deməli xət Qafandan keçə bilər, bir xət Mehridən keçə bilər, bir xət Qara Kilsədən keçə bilər. Onlar Sisyan adlandırır. Ona görə Zəngəzur dəhlizi bütün Zəngəzur bölgəsini əhatə etməlidir və Ermənistan tərəfi bildiyiniz kimi ilkin mərhələdə həm bu sözə etiraz eləyirdi, bu söz ifadəsinə, həm də ki bütövlükdə buna etiraz eləyirdi. Və hətta bu gün də Ermənistanda belə siyasi məkanda bu dəhlizin Ermənistan üçün əlverişsiz olması ilə bağlı fikirlər var. Biz isə ardıcıl olaraq bu məsələnin həlli ilə bağlı çalışmışıq. Bildiyiniz kimi Rusiya, Azərbaycan, Ermənistan baş nazirlərinin müavinləri səviyyəsində işçi qrup fəaliyyət göstərir. Onun başlıca vəzifəsi budur. Və bu işçi qrup Ermənistan ərazisində olub və avtomobil yolunun mümkün olan marşrutlarını da incəliyib. Çünki Ermənistan tərəfi ilkin mərhələdə qeyd edirdi ki, orada avtomobil yolu çəkmək mümkün deyil. Halbuki biz bilirik ki, bu mümkündür və Sovet vaxtında belə bir layihə var idi. Sovet vaxtında Ermənistan bu layihəyə etiraz edirdi və qeyd edirdi ki, bu mümkünsüzdür. O vaxt Heydər Əliyev Moskvada Politbüronun üzvü idi. Nazirlər Sovetinin sədrinin birinci müavini idi və məhz onun göstərişi və təkidi ilə Ermənistanın o vaxtki rəhbərliyi, birinci katib və hökumətin rəhbəri məcbur olub artıq bu layihəyə icazə verdilər. Necə icazə verdilər? O vaxt Dövlət Plan Komitəsi və digər aidiyyəti qurumlar yerində tanış olublar və bunu artıq plana salmışdılar. Və avtomobil yolunun tikintisi də artıq başlanmışdı. Baxın, indi ermənilər elə o vaxt istəmirdilər ki, Azərbaycanla Naxçıvan Muxtar Respublikası arasında avtomobil bağlantısı olsun. O vaxt hələ buna müxtəlif bəhanələrlə etiraz edirdilər. Yəni, bu imkanlar var və bugün bu işçi qrup da bunu təsbit edib. Ermənistan isə ilkin mərhələdə dəmir yoluna elə bir ki, razılığını verdi. Ondan sonra avtomobil yolunun çəkilişinə razılığını verdi. Artıq bu təsdiqləndi. Və hal-hazırda avtomobil yolunun marşrutu məsələsi müzakirə olunur. Haradan keçəcək? Bizim əsas şərtimiz ondan ibarətdir ki, ən qısa marşrut olmalıdır və ilin bütün fəsillərində bu marşrutdan istifadə etmək mümkün olsun. Çünki orada həm hava şəraiti bəzi yerlərdə əlverişsizdir, həm relyef. Bax belə, ona görə bu dəhlizlə bağlı məsələ bu yerdədir. Onu da bildirməliyəm ki, bizim səylərimiz nəticəsində artıq bu
termin artıq beynəlxalq leksikona da daxil edilib və hətta qeyd etdiyiniz kimi xarici jurnalistlər mənə sual verdikdə də Zəngəzur dəhlizi deyirlər. Bunu hər dəfə eşitdikcə çox mənim necə deyirlər, xoş olur. Yəni vəziyyətim və hər dəfə təxmin edirəm ki, Ermənistan tərəfi yəqin ki, yenə də başını divara vurur.